Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Biz onunla ölkədəki durumdan, ölkədə başlanan böhrandan, həmçinin böhranın səbəbkarlarından və günahkarlarından danışacağıq. Hoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Əvvəlcə soruşurum ki, tez-tez rayonlara səfərlər edirsiniz şənbə bazar günləri. Bu səfərlərin məqsədi nədir? Bizim partiyamızın qərarı var ki, siyasi şuranın qərarı var ki, biz partiyamızın rayon təşkilatlarından, onun Aqsaqqallar Şurasından, Gənclər Təşkilatından mütəmadi əlaqə quraq. Və ölkədə baş verən hadisələri, dünyada baş verən hadisələri və partiyanın təşkilatlanması baxımından biz onlarla canlı ünsiyyət qururuq və görüşlər keçiririk. İndi bəzi partiyalar baxırsan saxta rəqəmlər verir ki, belə elə, amma o partiyaların baxırsan heç birinin rayona getmir və rayon təşkilatları yoxdur. Amma bizim rayon təşkilatları geniş şəkildə və təşkilatlanmış şəkildə təşkil etdiyimizə görə çalışırıq ki, xalqın arasında olaq və xalqdan öz ağzından çıxan sözləri eşidək və ölkəmizə bacardığımız qədər bu böhranlı vəziyyətdən çıxarılmasını köməkli eləyək. Ona görə də bizim rayon təşkilatlarında keçirdiyimiz görüşlər 6-cı bazar günləri, bəzən 1-ci günləri olur. Rayon təşkilatda bizim partiyanın aparatının bəzi üzvləri başqa vaxtlarda gedir. Yəni biz mütəmadi canlı şəkildə insanlarla münasibət qurmağı daha üstün bilirik və biz bilirsiniz ki, parlament seçkilərində iştirak eləmədik və prezident seçkilərinə hazırlıq mərhələsinə başlamışıq. Bu baxımdan da bizim ən ümumdə məsələmiz, şəxsən mənim özümüm, istəyirəm ki, xalqımın arasında olam və xalqıma bütün ölkədə gedən prosesləri canlı şəkildə təmasda olaraq başa salam. Bu baxımdan rayonlarda tez-tez rayon təşkilatlarında, şəhər təşkilatlarında görüşlər keçirib və öz fikirlərimi partiya sədri kimi, üç dəfə prezidentdən bir namizəd olan insan kimi, gələcək Azərbaycan Respublikasının prezidenti olacaq bir insan kimi istəyirəm ki, xalqıma daha yaxın olan və onlara hər şeyi öz dillərində, öz dilimdə başa salam. Siz nə müşahidə edirsiniz həmin xalqın arasında olarkən? Onların nə problemləri var? Bugün desəyiniz ki, xalqımızın nə problemləri yoxdur, ona daha asan cavab vermək olardı. Amma bugün xalqımızın problemin içində itib batır. Bunu səmi demək lazımdır və qorxmadan cəsarətlə demək lazımdır. İndi bizim vaxtı ilə, belə deyək də, milli qəhrəmanlarımız, partiya sədrləri bizə gibi bir xalqın arasına getmir, səsləri çıxmır, ölkənin düşdüyü bu böhranlı vəziyyətdən xalqın yanında ola bilmir. Və sizə açıq deyim ki, biz olduğumuz yerlərdə, rayonların əksəriyyətində xalq çox əziyyət çəkir. Və Azərbaycanda bugün yaranmış böhranlı vəziyyətdən xalqı nə maarifləndirmə yönündə, nə hakimiyyətin daxilində olan müəyyən insanlar xalqa heç biri düz söz demir. Yalan, o qədər yalan danışıblar ki, xalqa, xalq da artıq o, belə deyək, eyfariyadan, o yuxudan alif görür ki, tamamilə bambaşqa. Yuxuda gördüyü bir şeydir, amma bugün reallıqda gördüyü tamamilə bambaşqa bir şeydir. Hafiz Bey, həmin indi baş verən böhranın günahkarı müxalifətdir mi? Qətiyyən, niyə müxalifət olur? Müxalifət nə yumurtadır töyüqə, nə də ki, taxıl əkdirir, nə də ki, kartoşka əkdirir, nə də soğan əkdirir. Müxalifət var mı ki, onu sual verir. Müxalifət nə iş görür? İndi bugün ölkədə yaranmış böhranı istəyirlər ki, rayonlarda başlamış bu mitingləri, ondan sonra kütləvi çaxınlaşmaları müxalifətin ayağına yatsın. Bir tərəfdən deyirlər ki, müxalifət yoxdur, bir tərəfdən də müxalifəti bəzi qüvvələr şişirtmək istəyir ki, Azərbaycanda görür, müxalifət istəyirlər ki, bu acdığı, bunların özlərinin bu vaxtı ilə bugünə qədər yalan danışdıqları, o müəyyən belə də təmtaraqlı açılışlarının arxasında görürlər ki, heç bir şey yoxdur və istəyirlər ki, bunu siyasi tərəfə yosunlar. Ona görə də müxalifətin burada, birinci dərdim ki, elə bir müxalifət heç bir rayonda bu barədə müxalifət fəallıq göstərmir. Amma sadəcə olaraq Azərbaycanın hökuməti, o hansı ki, mən qocalar ev adlandırdığım bir ev, bugün ölkə prezidentinin tapşırıqlarını sapataj etməklə məşğuldurlar və heç bir qərarı prezidentin qərarını yerinə yetirmirlər. Bunu mən açıq və səmmi deyirəm, dəyin ki, burada bütün kütləvi informasiya vasitələrinə deymişəm və bununla ötəri də mənə qarşı çox böyük bugün təxribatlar törədirlər, ondan sonra hədə qorxular gəlirlər, saytlar vasitəsilə özlərinin insanları vasitəsilə mənə təhqir edirlər. Amma biz bu yoldan dönəndə ölürük, biz bu millətin içində isə, bu millətin önündə gediriksə, ölümü də gözümüzün altına almalıyıq. Sadəcə bugün ölkədə baş verən proseslər bugünə qədər ölkənin hökuməti deyilən bir qurum
açıq bu gün görünən odur ki, bu günə qədər yalan danışıbdı, prezidenti aldadıblar. Bu gün də ayılmışıq ki, heç bir şeyimiz yoxdur. Yəni nə rayonlarda iş yeri var, nə cəmaatın ümid yeri yoxdur. Elə rayon var ki, orada sizi inandırım ki, mağazalardan başqa ikinci bir başqa obyekt yoxdur. Məsələn, bu insanlar gərək hardasa işləsin, getsin mağazadan nə salsın. Bu da yoxdur. Yaxşı, 34 milyard məndə olan məlumata görə rayonların inkişafı üçün pul ayrılıbdır. Bu hara gedibdir? Ham sözlərinə villalar tikməyə. Ziraat məktəbinin başçıları eşirətində yaşayıblar. Nazirlər öz kefində olublar. Hər dağın başında bir villa, hər üzr istəyirəm, çox-çox üzr istəyirəm tamaşaçılardan, özlərinin əlavə saxladığı xanımlara həm Azərbaycanın güşəli yerlərində villalar, həm xaricdə villalar. Azərbaycan pulu da bu nə qədər dözməlidir? Bu pul da neftdən gəlirdi, neftdən gələn pulları da apardılar bunlar özlərinin eşirətinə xərclədilər. İndi bugün rayonlarda heç bir iş yeri yoxdur və bahalaşma da baş alıb gedir. Bugün prezidentin Nazirlər Kabinetində çıxışlarının da prezidentə yenə düzgün informasiyalar vermirlər. Bir dənə belə deyək, İzzət Məmmədovun oğlunun qaynatası var. Kənd təsərrüfat naziri. Kənd təsərrüfatından başqa hər şeydən başı çıxır. Bu adam hələ kartoşka ilə soğanı seçə bilmir. Bundan kənd təsərrüfat naziri olar mı? Olmaz. Yoxsa dollardır, qorxub qoşsundur. Dollarla bizim nə işimiz var? Əgər bu xalqın çay, çörəyi, bunun kartoşkası, soğanı, bunun belə də çörəyi, bunun çərtiyi olsaydı, dollar qalxıqası nəyimizə lazımdır? Bir dənə uzaq başı kostyum alarıq dollarla, belə deyək. Bunu da 5 ildən bir alarıq, görərik ki, şikirlənibdir, yüyərik, səhər tülüb geyinərik. Amma bugün Azərbaycan xalqı çörəklə sınağa çəkirlər. Bugün Azərbaycan kəndlisinə, Azərbaycan insanına, laf Bakı olsun, nə lazımdır? Axşam bunu evində yemək lazımdır. O yemək yoxdur bugün. O yoxdursa bunun gətirib hər şeyi dolların ayağına bağlamaqla biz dollar bizdə manatdır, milli pulumuz manatdır. Ona görə də bizə nətədir? Milləti bu günə salan məmurlar, hökumət bu gün təcili məsuliyyət hüquq mühafizə orqanları qarşısında istinaqə cəlb olunmalıdır. Verdikləri yalanı, o hansı ki hökumətin iclasları keçirilir, orada hamısı yazılır. Onlar çıxardılmalı, düzə qoyulmalıdır və bunlar cinayət məsuliyyətinə cəlb edilməlidir. Azərbaycan xalqından oğradıqları 69 milyard ələməndə olan məlumatı xaricə çıxarılıbdır. Onların yeri bunlardan öyrənilməlidir. Bunların ən etibarlı naziri kim idi? Eldar Mahmudov. İndi siz Eldar Mahmudovdan çıxan bu. İndi digərləri bu gün hakimiyyətdən kənarlaşdırsalar görərsiniz nələr ortaya çıxır. Yəni, bu, Azərbaycanın biz rayonlarında olarkən millət, kasıb təbəqə, xalq, kənd cəmaatı, rayon cəmaatı bunu bizə sual verir və biz bu suala düzgün cavab verməliyik və xalq da bilməlidir ki, nədir. İndi bu qədər bahalaşma gedir. Hansı bir məmur rayonlarda xalqın qarşısında gedib izahat? Elə mən də onu soruşacaqdım. Nə səbəbdən aksiya keçirilən rayonların ən azı deputatları həmin rayonlara getmədilər? Məsələn, Siyəzəndə, Füzulidə, Aqsuda aksiyalar oldu. Nə səbəbdən deputatlar gedib maraqlanmadılar xalqın probleminə? İndi biz sən nədəcək, deputatlar yaxşı maraqlanmır. Deputatlar da seçilməyib ki, xalq tərəfindən seçilməyən adamlardır. Onların heç o rayona gedəndə heç tanıyan yoxdur. Gedir, nəyə gəlibsən, səni mən seçməmişəm axı. Bu, hökumət getməlidir. Hökumətin üzvləri getməlidir. Səlahiyyət sahibləri getməlidir. Hə, getdi deputatdır, nə deyəcəkdir? Bunu hansı sözü keçəcək? Deputat öz maaşını ala bilmir. Burada sadəcə o sahəyə cavab deyil olan səlahiyyət sahibləri getməlidir. O səlahiyyət sahibləri də qorxurlar. Artıq o belə deyirlər, hər şeylərin üstü açılıbdır. İndi qorxurlar ki, xalqın arasına çıxarlar, xalqınları daşqalaq edəcəklər. Məsələn, çox təəssüf keçirəm. Mən bugünlərdə Lənkəranda keçirilən kütləvi narazılığı rayon icra hakimiyyətinin başçısı mənim də komsomol yoldaşım olubdur. Ayıbdır, utanmaz deyir ki, cəmaat arağa görə, siqaretə görə. O xalq, Lənkəran cəmaatı dindar cəmaatdır. Üç araq içmir. Bu qədər yalan danışmaq olmaz axı. Bilsən nədə, bunların üzü yoxdur. Sizcə dövlət başçısı hələ də o yalanlara inanır mı? Bilsən, dövlət başçısı inanmır. Dövlət başçısı bir nəfər. Dövlət başçısı bilsən, xalqından ötəri alışıb, yanır, çalışır ki, vəziyyətdən çıxsın. Dövlət başçısına o qədər yalan danışıblar ki, bu bir nəfərdir. Ne eləməlidir? Prezident bir nəfərdir. Prezident dövlətin atributudur. Prezidentin daxili məsələləri var, xarici məsələləri var, xaricə getməsi var, xaricdən gələn qonaqları qəbul etməsi var. Bu işlərin təsərrüfat işinin başında, xanım, durmalıdır hökumət. Məsələn, götürək Rusiyada da belə bir böhranlı bir vəziyyət yaranır. Rusiyanın baş naziri hər gün xalqın arasında iclaslardadır. Gəlin götürün görək, bizim baş nazir bir dəfə xalqın içəri çıxıb, Azərbaycanla danışa bilmir bu adam. Azərbaycanla da öl bu adam. Bu, Azərbaycanlı olmadığına görə niyə oturmalıdır mənim hökumətimin başında? Sizcə dövlət başçısı nə üçün o kadrları daha yaxşı bir kadrlarla əvəzləmir? Bilsən necədir, dövlət başçısı yazıq qalıb bugün elə bir
kritik vəziyyətdə ki, mənim bu qardaşımı, mənim ürəyim yanır. Mən bugün həşir sallam dünyada ki, artıq ölkə əldən gedir. Bunlar o qədər yalan danışırlar ki, o qədər klanlaşıblar ki, hamısı yalan danışır. Prezidentin yanına girir 5 nəfər. Biri özdə çox gözəl təşkilirlər. Bunu mənim xalqım televiziya vasitəsindən eşitdi. Məsələn, bir gün Əli girir. Əli gəlirlər, sən gir bu sözdür. Hansı Əli? Misal üçün, daha ad çəkməyəcəm orada. Bir gün bir nazir girir. Gəlirlər, sən gir bunu demə. Onlar bir üç saat sonra biri girir. Gəlirlər, prezident görür ki, 5 nəfər eyni sözü dedi. Prezident istər istəməz məcburdur bunu belə deyək, inansın. Mən də nazir olmuşam. Girib nə deyirdik prezident ya da baş nazir, əlbəttə ki, bizi qorxularsa inanmalılar. Bugün bunlar elə bir şərait yaradıblar ki, bunların hamısı dövlət başçılar, prezidentə xəyanət edirlər. Niyə xəyanət edirlər? Bunların hər şeyin üstü açılıbdır. Bunlar Eldar Mahmudovun məsələsində mən dəfələrlə demişəm, bugün də deyirəm. Eldar Mahmudovun sipsoku çıxmalıdır üzə. O sipsokda görək, bu dövlət çevrilişi eləyəsidirlər. Bu dövlət çevrilişində prezident yaxşı Eldar Mahmudov olacaqdı, baş nazir kim olacaqdı? Sizcə kim olacaqdı? Onu mən bilirəm. Qoy istintaq orqanları zəhmət çəksin, o türmələrdə aldığı ifadələri prezidentə düzgün məruz eləsinlər. Daha orada pul alıb onu gizlətməsinlər. Mənim hörmətli baş prokuror Zakir müəllimdən xahişim budur ki, onlardan alınan ifadələri düzgün çatdırılsın. Və ölkə başçısı, prezident bilsin ki, kim nə eləmək istəyirmiş və nə eləmək. Məsələn, necə olur ki, bugün, belə deyək də, real bir rəqəm deyim sizə, məlumat deyim. Rabitə nazirinin, aparatın rəhbəri böyük bir rayon icra başçısının xalası oğludur. Necə olur o dövlətə xəyanət edir xalası oğlu? Prezidentə xəyanət edir, prezidenti devirmək istəyir. Bu da böyük bir rayonda, böyük bir şəhərdə rayon icra etmir. Bu necə, bu necə ola bilər? Və yaxud da belə götürək. Bugünkü vəziyyəti, istəyirsə həqiqəti bilmək istəyirsə, bu həqiqəti mən sizə deyim. İndi buradan çıxandan sonra bizi öldürəcəklər qalacaq, sonrakı məsələdir. Bugün necə olur ki, nazirin biri yaxşı olur, onun qudası, misal üçün, o birisi dövlət başçısına xəyanətdə suçlanır və qalır işləyir. İkisi də qalır işləyir. Bunlar da böyük şayələr yayırlar ki, biz pulumuzu verib oturmuşuq. Əgər bunun nöqsanı varsa, bu həbs edilməlidir, tutulmalıdır. Yəni, bilsə nətədir, o qədər klanlaşıblar ki, bir-birindən qohum, kirvə, qız veriblər, qız alıblar, bəzən onun arvadını alır, bu, bunun arvadını alır. Bunlar da belə bir ciddi proses gedir. Bu xalq bunu bilməlidir. Bilsə nə adamı rəyə partidir ki, bugün mən bu dövlətdə yaşayıram. Bu cür biyabırçılıq olmaz axı yaxşı. İndi bugün nə olubdur? Niyə bunların yığdıqları milyardlardan vicdanları belə deyək, qabaqlarına qoyub vicdanlarını demirlər ki, gəlin, hərəmizin milyardlarımız var. Hərəmiz 10 milyardlar, 100 milyardlar olan məmur tanıyıram. Heç olmasa o villaların 5-ini sataq, fond yaradaq prezidentə kömək eləyək. Mənim qardaşım qalıb tək, nə eləməlidir prezident? Hafiz bəy, sizcə dövlət başçısı komandasından bacarmı? Necədir bəziyyə? Məncə, prezident çox humanist bir adamdır. Prezidenti mən tanıdığıma görə deyirəm. Prezident o qədər alicənab bir insandır ki, adam deyirsən ki, bu həyatda bu canımı, məsələn, niyə mən canımı onun yolunda qoyuram? Onu bilsənim, tanıyan adamlar, onunla ünsiyyətdə olan adamlar, deyirsən ki, bu görəsən peyğəmbərdir, imamdır. Prezident nə eləməlidir prezidenti bu qədər ətrafına inanıb, buna xəyanət edirlər? Prezident bu xəyanətkar qüvvədən, bu qocalar evindən qutarmaqdan ötəri qəti addım atmalıdır. Bu addım ata bilər, amma burada 5-ci kolonun üzvləri var axı. Oturublar orada, özünüz televizora orada baxırsınız, elə zorla da belə biri yatır orada, biri... Ha, belə olmaz axı yaxşı, bu milləti sizə aparırsınız. Bu millət sizə bu milləti elə belə tapşırmırlar ki, bu millət bir gün qalxar, siz əqrinin altına alar, çıxınyar, ondan sonra keçərsiniz. Bax, bu da məsələnin mahiyyəti bundan ibarətdir ki, bu milləti ac qoyub prezidentin üzərinə qaldıran, yanında oturan məmurlardır. O 5-ci kolonun üzvləridir. Mən çox təəssüf ki, mənim dediklərim hamısı təsdiq olundu, dünən də təsdiq olundu. Prezident aparatının şöbə müdürünün, Mavin İctimai Şəhər Şöbə müdürünün, Mavin deyir ki, 5-ci kolonun üzvləri, belə deyək, rayonlarda çaxınlaşma yaradırlar. İndi siz rayonlarda bunlar istəyirlər ki, bu qalxan mitikləri, millətin narazılığını qoysunlar müxalifətin üzərinə. Amma bu belə deyil. Füzulidə müxalifət qaldırmışdı, icra nümayəndəsi həbs elədilər. Orada polislər başlamışdı bu işləri təşkil eləməyə. Düzdür, sonra polislərin adını çıxartdılar iki nəfərin. Amma elə deyil. Siz jurnalistsiniz, araşdırın, görək, bunlar kimdir? Yəni, bu 5-ci kolonun üzvləri bugün Azərbaycanda prezidentə böyük xəyanətlər edir. Nə edirlər? Bilirlər ki, Avropa dövlətlərindən, qərb dövlətlərində prezidentə hansı necə eləsələr, orada bunu nüfuzdan salırlar. Məsələn, Xəlcə İsmayılın turmasına nə ehtiyacı var idi? Bunu 5-ci kolonun üzvləri elədi. Necə bir Rusiya xoş gəlsin. Bunlar oradan tapşırıq alıblar. Ölsəniz dilə kabinetinizdə öləşdiniz. Oturun orada bizim tapşırıqları yerinə yetirin. Və başlayırlar prezidentə xəyanət eləməyə. Avropada qərb də deyir ki, bu da olsun. Artıq Avropa qərb bizdən nə istəyir? Deyir, yaxşı yaşa, korrupsiya bulaşma, pullarını gətirir mənim baylarıma qoysan, başım üçün deyir, verməyəcəm.
Get bunlara. Niyə gətirmirlər pullarını? Niyə İsveçariya baylarında, Avstriya baylarında, Almaniya baylarında olan pulları gətirib indi bu xalqa paylamırlar? Bu xalqdan onu oğruyublar. Bu xalqdan yeyiblər onlar. Yəni bu məsələlər izah olunmalıdır. Xalqın arasında bu məsələ bilinməlidir. İndi nə edirlər? Bütün istəyirlər, bütün məsuliyyətin hamısı prezident üzərinə qoysunlar. Bəyəm bu ölkədə bir prezidentdir. Bəyəm bu hökumət nəyə lazımdır? Bu hökumətdəki bu 150 minlik maşınlar nəyə lazımdır? Məsələn, baş nazirin təsərrüfat üzrə baxan müavini var da. Kənd təsərrüfatı üzrə baxan müavini var. Keçmiş kənd təsərrüfatı. İsmət Abbasov, görürsünüzmü? Bəlkə mən ola bilər ki, gözüm zadım görmür, ola bilər ya hardasa başım nəyəsə qarışıb ki. Siz görürsünüzsə mənə də göstərin ki, bu adam çıxıb bir rayonda kənd təsərrüfatının inkişaf etdirməsinin üçün bu işlə məşğuldur. Amma oğlunun villaları, özünün villaları Böyük Britaniyada yan-yanadır. Göz zəhmət çək, birini sat, gətir prezidenti çox istəyirsə ona kömək elə. Və yaxud da ki, Heydər Əsədov deyir ki, mən elə oğlana oxşuyuram. Sən nə oğlana oxşuyursan? Sən nazirsən, sənin kürəkərin prezidentə xəyanət edib. Deyib, Amerikada deyir ki, ay Amerika kongresmenləri, ay Amerikanın senatın üzvləri, gəlin, mənim atam daha yaxşı prezident olar bunu. Hansı ki, prezident pul verir ki, apar orada xəştə. Azərbaycanı belə deyək də, dünədə tanınmaz üçün müəyyən işlər yox. O deyir, deyir gəlin mənim, sənin kürəkənin bunu eləyirsə, bunun nəvəsi sabah gəlib ağlayanda Heydər Əsədov prezidentə gəlmiş deyəcəkdir. Bu mümkün olan məsələdir. Ona görə də bugün həqiqəti deyən yoxdur. Elə bir mənəm deyirəm, məni də axşama tana o qədər təhqir edirlər ki, qoy eləsinlər, buradan sizin televiziya vasitəsilə deyirəm, nə qədər sövsüz sövdən, amma mən həqiqətin deməkdən çəkinməyəcəm. Mən qardaşım İlham Əliyev axıra qədər müdafiə edəcəm və imkan verməyəcəm. Mən demişəm, bugünkü müsabət qəzetində də mənim müsahibələrim gedibdir, lazım gələn ana hazırlıq görürük. O xəyanətkarları, şəkilləri çəkiləcək, bizim partiya üzvlərinin döşündən asılacaq, prezident aparatının qabağında böyük bir mitin keçirəcək. Nə vaxt olacaq? Yaxın vaxtlara planlaşdırırıq. Əgər təcili prezident qəti qərar qəbul edib bu qocalar evini buraxmasa, biz bu yola məcburuq əl ataq. Ona görə heç bir tədbir görülmür. Neçə aydı belə deyək də Azərbaycanda iqtisadi böhran başlayıbdır. Hansı tədbir görülübdür? Prezident yazıq tək deyir, yerinə yetirmir. Niyə yerinə yetirmirlər? Niyə çıxmırlar xalqın arasına? Hafiz bəy, elə onu soruşacağam. Nə üçün? Monopoliyanın olduğunu ekspertlər narahatlıqla illər boyu vurğuluyurlar. İndi də dövlət başçısı tez-tez tədbirlər keçirir və sahibkarlara dəstək olmasının vacibliyini vurğuluyur və s. məsələlər istəyir ki, məsələn, yumurtanın qiyməti düşsün, unun qiyməti düşsün. Amma 11 deputatın monopoliyasındadır, taxılın gətirilməsindən iddialara görə o məşğuldur. Yaxud yumurta bir nazirə bağlı olduğu bildirilir, qiyməti o qaldırıb indirir. Sizcə nə üçün prezident öz komandasına ən azı göstəriş vermir ki, bir qədər bu məsələləri nizamlayın, xalq acıdır? Xanım, cənab prezident dünənki müşavirədə çox kəskin tapşırıqlarını verdi. Onun bir hissəsi televiziyada gedir, bir hissəsi saxlayırlar, vermirlər. Biz də, mən də nazir olmuşam, dövlət nədir, dövlətçi nədir bilirik. Prezident neyləsin ki, onun ətrafındakılar onun yanına girəndə iki qat əylirlər. Elə ki, o qapıdan çıxırlar, çıxan kimi hamısı prezidentə həqarətlə yanaşırlar. Prezident bunu bilir və tədbir görəcəkdir və tədbir görməsini prezident artıq elan eləyibdir. İlan elədi ki, hökumətdə ciddi islahatlar gedəcəkdir, müəyyən nazirlər ləğv olunacaqdır, müəyyən yeni strukturlar yaranacaqdır. İndi bu nazirlər bunu bilir, başlayırlar prezidentin başını qatmaqdan ötəri, bax, xalqı qaldırırlar ayaqə. Bəyək, mən elə belə demədim ki, Füzulidə niyə icra hakimiyyətinin nümayəndəsi bu məsələlərin başında durubdur. Prezidentə bugün istəyirlər ki, ölkədə qarışıq yaransın, qiyam olsun, bunların milyardlarla yığdığı pulların hamısı özlərinə qalsın. Bu da mümkün olan məsələ deyil. Yəni, bu gün, məsələn, siz deyirsiniz ki, yumurta məsələsinə. Məsələn, mən bu gün rayon, olduğum rayonların birində, mağazaların birində qiyməti 5 qəpi, 3 qəpi artıq mağaza müdür qoşdu. Mən orada məlumat verdilər ki, gəlib yoxluyublar, 5 minlə 50-dən aldılar, getdilər. Bu mağazan nə eləməlidir? Prezident deyir ki, camiyada kömək eləyin. Bunlar da gedir, deyir ki, yumurtanı 5 qəpi qaldırırsan, 5 min verməlisən. Və yaxud da ötürək, mən bu gün bir sıra müəssisələr, prezident deyir, və tədbir görülməsi üçün müəyyən tapşırıqlar verir. Amma bunları gərək görə geri yetirmir. Məsələn, Azərbaycanda çay, Azər çay, bax bu çay. Azər, bunu Azər su istehsal edir. Özü də Azər çay qoyubdur. Bu dollarla gəlmir ki, bu Azərbaycanda istehsal olunur. Bu Azərbaycanda doldurulur. Əgər bu dollarla gəlsə bunu qaldırmaq, bunu 1 manat 64 qəpiyə qaldırır. Qabaqdan bunun qiyməti 70 qəpik idi. İndi soruşan lazımdır ki, ay hörmətli Azərsun rəhbəri, sən milləti də millətimdən deyil, gəlib Azərbaycanda milyard qazanıbsan, kim sənə hörmət edir, onu da bilirik, arxanda kimdir onu, heç olmasa arxanda durana hörmət elə. Ah, bu milləti niyə bunu 1 manat 64 qəpiyə qaldırıb, bu milləti qaldırırsınız prezidentin üzərinə? Və yaxud da yumurta məsələsini deyirsiniz. Yumurta istehsal edən məsələlər kimlərindir? Nazirləri. Məsələn, mən faktla deyirəm, Mərcan ucarda qusur fabrikası var.
Mərcan quçulu fabrikinin istehsal etdiyi toyuq ətinin qiyməti 4 manat neçə köpükdür. Amma digər onunla qonşu olan fabriklərdə toyuq ətinin qiyməti 2 manat 76 qəpikdir. Necə olur ki, Ziya Məmmədov bunu görmür ki, bunun başında durduğu belə deyək, monopoliya öz fürsətdən istifadə edib yumurtasını 22 qəpiyə, 23 qəpiyə verir, toyuğunu bu qiymətə verir və yaxud da ki, İsmət Abbasov bilmir ki, vəziyyət belədir. Bunların gözləri bir-birinin yanında o qədər kölgəlidir ki, o qədər cinayət ediblər bir-birlərinin yanında. Bunlar bir-birinə söz deyə bilmir. Ona görə də biz tələb edirik ki, bugün qocalar evi, hökumət təcili şəkildə buraxılmalıdır. Buraxılmalıdır, istintaq hərəkətlərinə başlanmalıdır. Yoxsa bunları elə-belə sərbəst buraxsanız, milyardlar yığıblar. O milyardların bircə milyardını verəcəklər Azərbaycanda bir gündə bu ac millətə qaldırıb küçələrə tökəcəklər ki, prezidentə deyirəm. Bunların məqsədi budur. Bunların məqsədi bugün ondan ibarətdir ki, İlham Əliyev ciddi islahatlara başlayıbdır, xalqının tərəfindədir. Bunlar başlasın, prezidentin belə deyək, bu islahatlardan, bu Azərbaycanın gələcəyini daha da inkişaf etdirməsi üçün gördüyü işlərdən yayındırsınlar. Baş qarışsın. Bunlar başlasınlar, bu xaricdə, daxildə gizlətdiyi pulları hamısını özləri yesinlər və bununla da prezidentə xəyanət edin. Siz təsəvvür edin, bəlkə də bilmirsiniz. Bunlar gedib indi İngilislə evlənirlər, bəzi nazirlərimiz. Nədir, pullarını keçirlər onların adına. Nədir, savaqsız günü bir şey olanda bunların əldən alınmasın. Bu qədər vicdansızlıq olarmı? Nə istəyirsiniz bu prezidentdən? Allah atasına rəhmət eləsin, Heydər Əliyevin hesabına 30 ildə nazirsiniz, onun hesabına yığıbsınız, yəni də oğlunun hesabına 10 ildə yığırsınız, yalandan yaltaqlanırsınız. Yaltaqlanmaq o demək deyil ki, yığdığınız pulları, milyardlarını gətirin, bir fond yaradın, hər hənəz 1 milyard qoysanız 30 milyard edir, 30 dənə bizim məmur, nazir, sizin komitə... böhrandan çıxış təklifiniz budur? Elə mənim böhrandan çıxış təklifim ən başlıcası budur ki, Azərbaycanda 15, 20, 25 ildə nazir olan var, komitə sədri olan var, digər nazir səviyyəsində statuslu olan məmurlar var. Hərəsi 1 milyard qoysa fond yaratsalar, böhrandan çıxış fondu qoyaq adını. Elə sizin bu televizyonu eləniyək ki, xalqın böhrandan çıxış fondu. Hərəsi 1 milyard qoysa, 30 milyard deyilir. 30 milyard da Azərbaycan dövlətinin büdcəsinin 4 illik büdcəsidir. Ona tam da ya qismət. Neftdə qalxar, Azərbaycanı bugünkü yalancı belə deyək, o rəqəmlərdən azad edib kənd təsərrüfatında istehsalını artıra bilərik. Vaxtilə mən nazir olanda 50 ton qara kürü verdim bu dənizə. Bir də qayıda bilərik o qara kürünü verib bu gün 5 milyardlarla Azərbaycan dövlətinin büdcəsinə pul da gətirə bilərik. Mən bunu deyəndə mənim hörmətli dostlarım ya məndən incidirlər, ya məni hədə qorxu gəlirlər. Mən nə deyirəm? Mən deyirəm ki, gəlin mənim qardaşım prezident İlham Əliyevə kömək eləyək, vəziyyətdən çıxış. Mən bu gün kirədə yaşayan bir adamam. Məndən nə istəyirsiniz? Mən də nazir olmuşam, mənim qəpiyim də olmuyordu, mən bir ülkədə yaşayıram. Amma siz özünüzün saxladığınız xanımların hər birinə 10 dənə villa alıbsınız, 100 dənə maşın alıbsınız, nömrələrin də hamısını qoyubsınız, 100, 90, 101, 90, İstanbulda bu nömrə, Böyük Britaniyada bu nömrə, bunu haradan alıbsınız? Aldığınız maaş 1700 manatdır, nazir, sən bu 1700 manatla nə edirsən? Siz gördünüz bu günlərdə bir icra hakimiyyətinin villasından 4 milyon dollar çıxdı. Soruşan yoxdur, sən bu icra hakimiyyətinin başçısı olubsan, ayda aldığın maaş 9 manatdır, bu 4 milyonu haradan ya bu villada gizlədibsən? Xanım, bir sənə tədir, bunlar çox böyük şəkildə müzakirə olunan məsələlərdir. Millətimiz gözlədiyi budur. Demə, gəlin görün, bizim siyasilərin bir cəcimini dinlanıq deyirmi? Hamısı qorxaqdır. Bizim o müxalifət dediyiniz, mən də müxalifətin bir nümayəndəsiyəm. O müxalifət dediyiniz nümayəndələrin hansı biri pusatçı gəlib bu xalqın arasında bu söz deyir? Deyə bilmir. Hamısının quyruğu onun bunun əlindədir. Və budur məsələ. Ona görə də bilsən nədir? Mən imkan verəmərəm ki, mənim xalqım bugün bu vəziyyətdə olsun və mənim qardaşım İlham Əliyevə yerdən duran hamı bütün Azərbaycandakı kartoşka yoxdur, prezident hara baxır. Soğan yoxdur, prezident hara baxır. Azər su çayı qaldırıb, prezident hara baxır. Prezident kartoşka əkdirəndir. Prezident 60 neçə milyon kənd təsərrüfatına pul verdi. Soruşmaq lazımdır, sən bu pulu hara qoysan? Hani sənin kartoşkan, hani sənin soğanın, daxil istehsal hardadır? Yoxdur. Ona görə də bu məsələləri millət bu məmurlardan sorur. Amma burada istəyirlər ki, elə bir fon yaratsınlar ki, elə millət desin ki, ölkəni elə prezident bu günə salıbdır. Qardaş, niyə prezidentdən gözəl ikinci bir insan varmı? Yoxdur. Prezident əla, ətrafı isə hamısı çürümüş. Niyə bəs dövlət başçısı illər boyu o çürümüş komandadan işləyib? Xanım, bilsən prezident məcburdur. Sonuncu sualdır bu. Prezident məcburdur. Prezident nə eləsin? Hərəsi bəyək dedim, klanlaşıbdır. Bir-birinlə kirvə, qoxum, nə bilim, nə, bəyəkçin dediyimi təkrar eləmək istəmirəm. Hətta indi biraz da geçsən, o genə fondunu şey eləsən, bəlkə evlatlar da hamısının bir-birindəndir. Yəni, buna da gedib çıxırlar. Ona görə prezident nə eləməlidir? Tərpət büyün birini, tərpətdə də gördünüz, Azərbaycan rayonlarında qalxan kütləvi ixtisasları kimdir təşkil edir? Həmin hakimiyyətin daxilində olan insanlardır. Prezidentin ətrafında olanlardır. Bunu mən qətiyyətlə
faktlarla sübut eləməyə də hazıram. Mən yenə təkrar edirəm. Hansı icra başçısının nümayəndə? Siz baxdınız Siyazəndə gedən icra mitinqdə icra hakimiyyətinin başçısının sadə vətəndaşla davranışını. Ona niyə söyür? Prezident söymür. Prezident gedir xalqla bir yerdə olur. Xalqa deyir ki, mən göstərdiyim nümayəni sizə göstərir. Siz xalqın xidmətçisi olmalısınız. Prezident xalqın xidmətçisi rolunu yerinə yetirir. Özü, ailəsi bütün günü düşüb Azərbaycanın qorunması üçün çalışır. Gəlin görək bunun ətrafındakı bu belə dəyiş quldurlar nə ilə məşğuldur? Nə ilə məşğuldur? İcra hakimiyyətinin nə ixtiyarı var ki, adi bir kətçini döyür? Gəlib ki, mənim çörəyim yoxdur. Mənim pensiyam verilmir. Mən ac qalmışam. Onu normal yola salmaqdan polisi çağırış yaparım, bunu salıb. Prezident bunu örgədir, yox. Ona görə də bir sənətərdir. Prezidentin bugün rayonlarda törətdiyi, başladığı ixtişaslar bu cəmatın prezidentə sataşmaqdır. Prezidentin belə dəyək, istəyirlər ki, başını qatsınlar. Onu da eləyən onun ətrafındakı o məmurlardır. Hələ bir dənə söz deyibdir, bunu ölkəni qaldırırlar hələ. Siz deyirsiniz bunları. Bunları təmizləsə əsasən milyardlarla pulu var. Aparacaqlar bizim də müxalifətdə o qədər ac insanlar var ki, birinə eləbsə adam axtarırlar ki, bircə bir milyard ver, Azərbaycan meydanı savaxsı günü ikinci bir 20-si yanvara çövürsünlər. Çıxış yolu nədir? Çıxış yolunu mən yenə də deyirəm, prezident qəti addım atmalıdır. Çox cəsarətli, qorxmadan, çəkinmədən və bizim müxalifət də bütün prezidentin arxasında durmalıdır. Prezidentin ətrafındakı bu mafiyoz qrupları hamısını kənarlaşdırmalıdır və Azərbaycan gələcək inkişafa getməlidir. Prezident bunu eləsə, bugün biz Müasir Müsavat Partiyasının böyük genişlənmiş iclasında bura gələnə qədər keçirmişik və prezidentə təklif vermişdik, qətiyyətlə addım at, hökuməti buraxmaq lazımdır. Qocalar evinə qədər buraxılmayıbdı, bu sapatajla məşğul olan məmurlar var, nazirlər var, bunlar buraxılmayıbdı, bunlar həbs edilmiyibdi, Azərbaycanın vəziyyəti bundan da ağır olacaqdır. Bunu da mən deyirəm, siz özünüzü də yaxın gözə görür. Əgər 10 günə, 15 günə hökumət buraxılmasa, tədbir görülməsə Azərbaycanda qan su yerinə axacaqdır. Tamam, təşəkkür edirəm ətraflı və maraqlı cavablar üçün. Dəymiş, sağ olun. Hörmətli izləyicilər, bu dəfəki qonağımız Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli mövzulara müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.